Bir həftə sonra hər zaman olduğu kimi eyni saatda və eyni məkanda əsgər verişinin növbəti buraxılışında xoş gördük sizləri. Yaralanmağı, hətta ölümü belə gözə alaraq yaşadığın torpağın, xalqının müdafiəsinə qalxmaq vətənpərvərliyin ən bariz nümunəsidir. Əsgər verilişinin bu sayında xalqımızın fəxr edə biləcəyi vətənpərvər oğullarımızdan biri Qarabağ əlili Cəmal Xasay oğlu Canbaxışov haqqında məlumat verəcəyik. Qarabağ qazisinin həyat və döyüş yolu təqdim edəcəyimiz növbəti video materialda. Əgər müharibə başlayarsa, Ali Baş komandanımız əmir verərsə, mən bir köyünə döyüşçü kimi, bir Qarabağ əlli kimi baxmaram ki, xəstəliyimdən asılı olmayaraq, mən hazıram döyüşə gitməyə. Ona görə ki, mənim anam da var, bacım da var, evladım da var, xalqım var. Qarabağ qazisi Canbaxışov Cəmal Xasayoğlu 1971-ci il aprelin 1-də Bərdə rayonunun Yeni Daşkənd kəndində anadan olub. Cəmal 1989-91-ci illər ərzində Moskvanın İvanova vilayətinin Suriya bölgəsində hərbi xidmət keçir. Lakin özünün dediyi kimi, hərbçi olmaq arzusu yalnız arzu olaraq qalır. Çünki o dövrdə azərbaycanlıları hərbi xidmətdə belə hərb sənətindən uzaq tutmaq Sovet imperializminin apardığı siyasətin bir hissəsi idi. Çoğalı vaxtı arzum olub ki, mən böyüyəndə hərbçi olam, açığını bilmək istəyirsinizsə, o da mənə nəsib olmadı. Belə nəsib olmadı ki, mən getdim urus ordusuna, xidmət elədim 2 il. Biz elə yer apardasazlar ki, belə bir kolxozdaydıq. Ordu yox, kolxoz, Suroybatdaydıq. Mən böyünkü gün oturup fikirləşəndə görürəm ki, onun səbəbi oymuş ki, bizim xalqı qoymuram ki, rəlgədə. Bizi Suroybata göndərirdilər ki, əlimiz silah görməsin. Həmin şey elə bir tapdaq altında olaq. Ondan da bizim xalq elə bir xalqdır ki, Suroybatda oldu, desantın vayskada oldu, fərqi yoxdur. Cəmal hərbi xidmətini başa vurub evə qayıdan zaman ermənilər Qarabağda növbəti işğal və soyqırım siyasətini həyata keçirirdilər. Mən o vaxt Rus əskərindən gələndə gəldim öz rayonuma, Bərdə rayonuna. Ümumiyyətlə gördüm ki, vəziyyət çox acınacaqlıdır. Millət çox çoruqlar çəkirdi, vəziyyət pis idi. Cavanlarımız hamısı əli silah tutanlar döyüşə gedirdi. Mən həmən gecədən durdum, getdim evdən, özüm könüllü olaraq. Getdim döyüş bölgəsinə. Getdim, Elçin Əliyev var. Allah ona rəhmət eləsin. Yaxşı sərgərdaydı. Mənim komandirim oldu, ilk komandirim. Yazıldım onun batalyonundan. 1992-ci ilin mart ayının 1-də könüllü olaraq 2 il kontraka qol çəkdim. Cəmalın ilk döyüşü Ağdərənin Marquşevan kəndində başlayır. Ardınca Laçın, Kəlbəcər, Ağdəm və Füzuli bölgələrində döyüş əməliyyatlarında iştirak edir. Çox ərzi-məzəli idi. Belə ərzi-məzəli idi ki, bir şeyimizi çatdırırdı, bir şeyimizi çatdırmırdılar. Bir texnikamız vurulmasın, 100 saldatımız görsün deyirdilər. Onunla da yenə bu Azərbaycan xalqı sinəsini verdirəli, heç bir döyüşdən geri çəkilmədi. Döyüşə gedən müddəti bizdə silahımız az olsa da, Rus yüksəyimiz də çox güclü idi. Bizdə elə olub ki, 4 nəfərin bizdənə silahı olub. O 3 nəfər əliyalın olaraq ermənin üstünə gedib. Qarabağ qazisi torpaqlarımızın 20%-nin itirilməsinə gəlincə isə bildirdi ki, ermənin özünün gücünə qalsa, erməni kim ki bu dəqiqə əliyalın elə köynə əlillər, elə qılçası yox, qol yox oğlanlar, 2-10 dənə dərə ağzı yuxarı qaldırası yox. Ona görə yolları bir də tanıyırıq. Biz də görmüş, o yolları bir də keçmişik. Erməni öz gücüdür. Ermənin arxasında duranlar çoxdur. O vaxtı da vardı, indi də durur. Bizim başımızda duran rəhbərlər, rəhbər də öldü.
Ona göre bugünkü günü bak bu torbalarımız da gitti. Güvve lazım olurdu, güvveni göndermirdiler. Saldat sakar mıydı? Vakt olur. Ben onu size göstereceğim. Yani o kitapta da yazılıptı. Canlı şahitler de var. Biz Laçın'da olan da bize buradık uçattırabilmiyorlar. Kalmışık orada. Ağırda ben hiç saklıydım. O itimi tutunmam, öz yoldaşlarım kendim, benim ölmeyi yedirdi. Yani ölme benim hatırımda. Biz öyle vuruşmuş o. Bu Azerbaycan ordusu öyle bir ordu olup ki. Karşısında hiç dünyanın hiçbir ordu hareket edebilmez. O dağlı, karlı, boranlı yerlerde hiçbir ordu duramaz. Biz iyiydik orada dururduk. 1993-cü ildə Kəlbəcərdə Keçilqaya istiqamətində gedən döyüşlərdə olarkən Camal yoldaşları ilə birgə düşmən mühasirəsinə düşür. Həmin vaxt onun Əl Sahib adlı bir dostu ağır yaralanır. Camal yaralı dostunu çiyinlə alıb, hər an vurulmaq təhlükəsinə baxmayaraq, 4 gün ərzində qarlı buzlu yollarla onu Kəlbəcərdən Hacıkəndə gətirməyə müvəffəq olur. Camal Canbaxışov Ağdərə, Ağdam, Füzuli, Kəlbəcər və Tərtər rayonlarının bir sıra kəndlərinin mühafizəsində iştirak edərək düşmənin çox sayda canlı qüvvəsini və hərbi texnikasını məhv edir. Mərd Azərbaycan əsgəri ağır döyüşlərdə göstərdiyi igidliyə görə dəfələrlə fəxri fərmanlarla təltif olunur. Qeyd edək ki, o hətta atəşkəsdən sonra da 1996-cı ilə qədər cəbhədə vətənə xidmətini davam etdirib. Camalın və onun döyüşçü yoldaşlarının igidliyi haqqında məlumatlar dəfələrlə mətbuatda yer alıb, Qarabağ döyüşlərindən bəhs edən Kəlbəcər batalyonu, 5-ci Bərdə taboru adlarını tarixdə yazdıran kişilər kitablarında geniş əks etdirilib. Bugün ikinci qrup Qarabağ əlili olan Camal Xasayoğlu Canbaxışov arzusunda olduğu müstəqil dövlətində, sabitlik şəraitində övladlarını böyüdür və onlara vətən sevgisini aşılayır. Hələ ki az yaşlı olan qızı Dünya və oğlu Canbaxış da atalarının vətənpərvərliyinə, mərdliyinə, keçdiyi döyüş yoluna bələd olduqca onunla daha da fəxr edəcək belə bir şəxsin övladı olduqlarına görə hər zaman qürur duyacaqlar.